Hörmətli tamaşaçılar, bugün də ənənəmizə sadiq qalaraq bir hörmətli evdəyik. Hər dəfə özünüz bilirsiniz ki, bir məşhurumuzun evində oluruq. Bugünkü ailəni də mövzumuza uyğun elə bir ailə seçmişik ki, doğrudan da həmin ailədə mən biləni çox gözəl nizam, intizam var. Necəsiniz? Çox sağ olun. Əlbəttə ki, söhbət Nadir Bayramından gedir. Nadir, mən bugünləri bizim ənənəmiz var. Hər dəfə bir evdə oluruq. Hər dəfə bir məşhurumuz bizə qapısını açır. Verilişin mövzusu var. Ailə, ailədə nizam, intizam. Biz də qərara gəldik ki, elə o nizam, intizamdan söz düşmüşkən məhz Nadir Bayramını çəkək həmin mövzuya. Hoş gəlmişsiniz. Belə əvuzda durmuyor. Yəni ki, keçib əyləşmək lazımdır. Sizin veriliş də, o cümlədən də sevincin proqramı çox maraqlıdır. Bilirəm ki, tamaşçılar da izləyirlər, baxırlar. Nadir, mən ailənizi göstərəcəksiniz də bizə. Ailəmiz, bəli, mən qardaşım Zahidi dəvət eləmişəm. Anam, Ağbiçay anamızı. Anamız buradadır. Salam əleyküm, necəsiniz? Xoş gəlmişsiniz. Maşallah, bayaq Nadir müəllim dedi ki, bəs 4 bacı, 7 qardaş olmuşuq. Bu qədər uşaqları necə idarə eləmişsiniz? Doğrudan mı? Çox maraqlıdır. Allah aşkına. Artıq biz belə böyük bir ailənin... Mən də oturmuşam burada, yəni maraqlı söhbət olacaq doğrudan da. Nadir, mən... Yəni, ailə hələ tam deyil burada. Yəni, sadəcə say hesabı ilə çox azdılar. Ona görə ki, mən hesab edirəm, hamı bura toplaşdırdı, yəni ki, kamera hərəkət... Maşallah, maşallah. Allah canlarını sağlasın. Allah şükür olsun, iki oğlum var, bir dənə də qızım var, gördüyünüz kimi Gülcan. Bir dənə də nəvəniz var, işte. Doğru, hə? Bir də nəvəmiz var. İbrahim. Oğlandı qız. Hə. Ha, oğlan nəvəmiz var. Atası da burada yanımdadır. Ən balacası qızınızdır, səhv eləmirəmsə, düzdür. Adı nədir? Gülcan. Gülcan. Neçə yaşına Gülcan? 11. 11. Ofeli xanım, bax, bu qədər uşaqlar böyütmüsünüz. Ümumiyyətlə, bizdə bugünləri mövzumuz odur ki, ailədə tərbiyə, nizam, intizam. Bax, necə böyütmüsünüz, necə tərbiyə vermişsiniz? Siz daha çox mu? Analar adətən əziyyət çəkir. Uşaqların tərbiyəsində siz mi məşğul olmuşsunuz? İndi o devranla bu devran bir dəli, biz Qarabağda idik, təmiz hava idik. Uşaqlar gedirdi çöldə, bayırda oynayırdı, bizə bir heyrə mani olmurdular. Ona görə onlara həsasçılıqla böyütmüşük biz. Həməşə Nadir mənə sual verir ki, ay nənə, sən bizi nətər saxlamışsan, çətindir. Kimin 4 uşağı vardı, deyirdik, azdır o, nətər olur o. Necə doğrudan geyindirirdiniz, yedizdirirdiniz. Hamısı havanı təmizliyin, nə yediyimiz ərzaqdan. Ona görə uşaqlar təmiz havada oynayırdılar. Ona görə xəstələnmirdilər. Mən uşaqların heç birini həkimə aparmamışam. Xəstələnməyiblər. Maşallah. İndi mənə doğrudan belə indiki zamanədə məhəttəl qalmasıdır ki, adam iki uşağa güclə baxır, böyüdür. Siz necə 10 uşağı idarə eləmişsiniz? Şükür Allah'ım. Xəstələnməyiblər. Bir heylə mamanı olmayıblar. Laf kəsibçılığında da olsa, mənim uşaqlarım sağlam olublar. Nadir uşaqları bir-bir saxlayıb, o böyük oğlum saxlayıb. Zahidi çox nadir saxlayıbır özü. Bir-birlərini saxlayırdılar, bunlar? Valla, Nadir məndən böyükdür, çox da böyük deyil. Amma ki, cüzü çatandan çatmayandan bizi saxlayıbdır, hərliyibdir, anamın sözünə baxıbdır. Bəs maddi cəhətdə necə çatdırırdı? Belə heylə sən deyən yaxşı dolanmırdı, ancaq sağlamıdır uşaqlar. Təmiz çörək yiyib sağlam yaşayırdılar. Bizim həyatımız geniş idi, yəni meyvə ağaçlarımız. Yəni ki, artıq meyvələrlə biz doyurduq da demək olar ki, hər cürə çeşid meyvələrimiz. Çox vaxtı qoyun quzu otarırdılar, çöldə biyabanda olurdular, içinə tərbiyəli idilər, nə vardır ki orada ki? Nadir, mən o vaxtdan başlayıb oxumağa. Bir də ki, üzr istəyirəm, elə mən o vaxtdan düz deyirsiniz, oxumağa başlamışdım. Neçə yaşınız var indi Nadir? 6-7 yaşından bu musiqinin içərisindəyim, anam özü şahiddir. Mən əvvəllər nağara çalmışam, musiqi aləti, nağarını çox ciddi məşğul olmuşam. Yoldaşınızla bərabər böyütmüşsünüz. Onların ataları, Allah rəhmət eləsin, yaxşı klarnet çalanıdır. Bizim nə qədər nəslimiz var, hamısı musiqiçidirlər, istedadları var. Nadir, sizi inandırıram ki, bazıca bir taxta stolumuz vardı, oturacaq stolu. 52 dənə ağac alırdı, bax onu axşamatan döyürdü, başımız, beynimiz gedirdi. Elə çalmaqla məşğuludur. Atası çalırdı, ən birinci dəfə atası çalanda. Bu, onun ritmini tutanda dedik ki, bu sənətkar olacaq. Laf balazı yedi, stola güclə çatırdı. Bir gün tapşırdım ki, bu uşaqdan müğayət ol, mən gedirəm sağına, gələcəm indi. Bizim böyürümüzdən də böyür. O uşağın oğlunu da yanda qoymuşdur. Yox, bu balazı idi, bu kiçi idi hələ. Hələ bu, onlar olmamış, bu kiçi idi. Müğayət ol bundan. Bunu nə tərklər, nə tərk başa qarışaq çalmağa. Buradan da arxaq, artda elə bir artda eləyə adam aparandı.
Gəlib, əyilib ki, arxa düşsün ki, yan günüdür. Görün, bunu su aparır, tutub biyanın kökündən, çığıra-çığıra qalıb suyun içində. Bir də çatdım, gördüm ki, bağrı çatlayır. Su aparır bunu. Çox vaxt uşaqlarımızın çoxu suya düşüb, tutmuşuq, eləmişik. Bir bacım suda, yəni, tələf olur. Bir qızım da suda batıb gedib. Neçə yaşı var idi? 2 yaş yarımında. İndi də mən deyirəm ki, mənim uşaqlarım mənim üstümə heç vaxt səsin qaldırmayıb. Uşaqlara baxıram, mətər qalır. Necə olub ki? Heç səsin qaldırmayıblar mənim üstümə. Öz də onları həməşə işlətmişəm. Buyurub çağırmışsın. Burada işlərin hamısını onlar görüblər. Eləyiblər. Valla, mən indi bilsən nədən bilirəm düzü. Uşaqlar bir balaca otaqda büyüyürlər. Çölə çıxmırlar. Ona görə uşaqlar agresiv olublar, hissli olublar indi. Mən nəvələrimi görürəm ona görə elədi. Hesab edim, qızı olmayanlar, atalar, yəni valideynlər, analar, hesab edim ki, bəzən onlar nəyisə itiriblər. Onlar çox şey itiriblər. Qız çox şirin evladdır. Mən qızımı çox istəyirəm. Sözün düzü, evə gələndə biraz fikirli olanda, biraz qayğı olanda, nə bilim, mən baxıram qızımla, biraz söhbət eləyirəm, danışıram, qızım necəsən, ay maşallah nə gözəlləşmirsən deyəndə o ki, gülür, təbəssüm eləyir mənə, ha. Mənim bütün ağrazılarım elə bir ki, yüngülləşir. Mən gəlinlərdən çox razıyam. Özünüz seçmişsiniz gəlinləri yoxsa? Özüm seçmişəm, hamısında. Bax, mənim şəxsən anam evləndirib, Aytəcik xanım. Otomaşçılarımız da bilsin. Mənim şəxsən anam evləndirib, özü də necə? Mən əsgərlikdə olanda mənə məktub yazdı ki, oğlum, belə bir qız görmüşəm və səni onunla inşallah gələndə evləndirmək istəyirəm, belə. Mən sözün düzü, indi burada açıq nə var, mən söyləyim də, mən öz xanımı uşaq vardı gördüyümdür. Amma yadıma düşdü də, xatırladım onu harada, çünki həm də qohumluğumuz çatır bir-birimizə. Hə, və elə orada da bir anlığa razılaşdım elə ki, mən düşündüm. Qoy gələcəm, gələcəm. Qoy gəlim, ondan sonra bax, belə də oldu. İndi ana təşəkkürümü bildirirəm ki, mənim ailə qurmağımda onun zəhməti var, onun tövsiyəsini də eşitdim. Şükürlər Allah'a ki... Oradan böyük sözünə baxmağa dəyərmişdi. Keçməndə olmadı. Lazım olmasında mən almışam. İndi o da yerlə göv qədər razıdır ondan. Oradan 6 gəlininiz var da, düzdür? 6 dediniz. 6-sından da razısınız. Çünki ananın özü seçibdi, 6 gəldin 6-sını da. Ona görə də narazılığı yoxdur. Kimdən əskiysən ki, Ayşəmsi, indi hamı oxuyur. Sizə onda istəyərdim bir klassik oxuyum. Keçdiyin bütün yollar qəlbimdən gəlib keçir. Gözlərin bu dünyayı sevilmək öyrədir. Gənclərimizə tövsiyəm bu olar ki, yəni ailə quranda ciddi fikirləşsinlər, düşünsünlər, tələsməsinlər. Çünki həqiqətən bu iş çox məsuliyyət tələb eləyir. Qara gözlərinə aşıq olmuşam, şirin sözlərinə aşıq olmuşam. Qara-qara gözlərinə aşıq olmuşam, şirin sözlərinə aşıq olmuşam. İnanıram ki, doğrudan da maraqlı bir söhbətimiz keçdi, belə bir ailədə olduq. Doğrudan da yəni irbət götürüləsi, tərbiyə götürüləsi bir ailədir. Siz də çalışın, ailənizi möhkəm saxlayın, tərbiyəni düzgün verin.